Jurnalist Türkan Məmmədlinin həyat yoldaşı Orxan Məmmədlinin intiharı ilə bağlı araşdırma aparılır. Analogaz, Qafqazinfo-ya istinadən xəbər verir ki, A. Məmmədlinin özünü Səbail rayonu Mehdi Hüseyin küçəsində yerləşən ofisin qapısının çərçivəsindən asması müəyyən edilib. Faktla bağlı Səbail rayon prokurorluğunda araşdırmalara başlanılıb, müvafiq ekspertizalar təyin edilib. İlkin ehtimala görə, Orxan Məmmədli borc məsələsinə görə həyatına son qoyub. Qeyd edək ki, Orxan Məmmədli turizm şirkətinin rəhbəri olub. Bizə dəstək üçün səhifəni bəyənin, kanala abunə olun.